Hanım Zehra'nın bir duası var. Ne qəşəng duadır bu dua. Deyir Allahümme a'inna. Allah mənə kömək elə. Hanım Zehra deyir. Niyə? Nə istəyirsən? Əla şükrikə. Kömək elə sənə şükr eləyim. Zikrikə. Kömək elə zikr eləyim. Və taatikə. Kömək elə itaat eləyim. Və ibadətikə. Bir rəhmətikə. Ya ərhəmər rahimin. Allah kömək elə mənə. Dua eləyə biləyim. İbadət eləyə biləyim. İtaat eləyə biləyim. Allah izin verməsəm əgər itaat eləyə bilərik.